Süperstarlar Canlı Karifeler ve genç neslin en telebatlı ulduzları bir arada. Vüqar Xəlilov Saatlı rayonunun Mustafa Bəyli kənd sakinidir. 3 hektar nar bağı var. Çəkdikləri zəhmət də hədər getməyib. Məhsuldarlıq yaxşı olub. Hər hektardan 18 tona yaxın nar tədarük edilib. Çox keyfiyyətli narlardır bunlar. Çox dadlı narlardır. Qışa qalan narlar deyirlər. Həm dad baxımından, həm saxlama müddəti baxımından bunlar bütün meyvələrdən, bütün nar növlərindən üstün keyfiyyətlərə malikdir bu narların. Məhsulun keyfiyyətli olmasına baxmayaraq, mövsümün əvvəlindən alıcılıq qabiliyyəti də aşağı olub qiymətdə. Ümidlərini qış aylarına bağlayıb məhsullarını satmayıblar. Lakin gözləntilər özünü doğrultmuyub. Sahələrdən toplanılan məhsul həyətlərdə bu şəkildə saxlanılır. Belə olduqda həm narın çəkisi aşağı düşür, eyni zamanda görünüşünü itirir. Bu da fermerlər üçün əlverişli hal deyil. Ümumiyyətlə, Saatlı rayonunda narçılıqla daha çox Mustafa Bəyli kəndinin sakinləri məşğul olurlar. Bu kənddə 300 hektara yaxın nar bağı var. Çürüyür, çürüklərin üzündən yığıram, tökürüm çölə. 2 tonun çölə tökmüşəm. Partdaq nar çoxsa bu götürmədi. Qiymət məyə sərf eləmir. O qazanc deyil. O cəmata verdiyim pulu çıxardacaq bu. Narçılar deyir ki, alıcılıq və qiymət sarıdan yaranan çətinlik səbəbindən məhsulun bir hissəsi ağaclarda qalıb. Hazırda təklif edilən qiymət maya dəyərinin yarısını ödəmir. Məcbur qalıb hazır ki, bazar qiyməti ilə razılaşmalı olurlar. 7-8 ton faktı nar var. Sata bilmirəm. 20 köp kəsdirlər. Mən dekabr aydı, 4 ayda mütərif bizim dedəcəyini yığmışıq yerə, karıqlara yığmışam, hazır məhsuldur. Təsərrüfatçılar deyir ki, hər il tədarük etdikləri narı Rusiya bazarlarına göndəriblər. Amma bu il Rusiya ilə Ukrayna arasında davam edən müharibə səbəbindən durğunluq yaranıb. Çıxış yolu kimi isə soyuducu anbarların quraşdırılması və alternativ bazarların tapılmasını da görürlər. Avropa İttifaqının özünün kənd təsərrüfatı məhsullarına Global GAP, Bio GAP deyilən sertifikatlar tələbləri olduğuna görə, bizdə də həm sənədlər olmadığına görə biz o məhsulu sata bilmirik. Buna görə mən dövlət qurumundan xahiş edərdim ki, bizə həm soyuducu anbarlarla məhsulumuzu saxlamağa da görə o istiqamətdə bizə köməklik göstərsinlər. Bizə xarici bazarlar axtarmaqda, məhsulumuzu satmağımıza görə Avropa və digər ölkələrdə Rusiya alternativ bizə ölkələr axtırsınlar ki, biz məhsulumuzu sata bilək. Qeyd edək ki, hazırda Saatlıda 1242 hektar bar verən nar bağı var. Bu bağlardan 7432 ton nar tədarük olunub. Hər hektarın orta məhsuldarlığı isə 60 sentnerə yaxındır. Elnur Ələkbərov, Fərid Fəyəzoğlu, Cavid İsmayıl, Nuray Mustafa, ASTV Xəbər.